Vətən müharibəsində qəhrəmanlıq nümayiş etdirən hərbçilərimizdən biri də Bəhmən Verdiyev olub. Big Az Xəzər Xəbər Az'a istinadən bildirir ki, paytaxtın Binəqədi rayonu Mehtəbat qəsəbəsində boya başa çatan Bəhmən Verdiyev müharibənin ilk günlərindən qardaşı ilə birlikdə könüllü olaraq müraciət edib. Sentyabrın 27-sində isə müharibəyə yollanıb. Bəhmən bir müddət Şəmkirdə təlimlərdə olub. Sonra isə Füzulidə, ardınca da digər istiqamətlərdə və Şuşada döyüşlərdə iştirak edib. Döyüşlərə qatıldığını ailəsindən gizlədib. Onun aktiv döyüşdə olduğunu yalnız qardaşı və döyüşlərdə iştirak edən yeznəsi Samir bilib. Üç tərəfli bəyanətin imzalanmasına bir neçə saat qalmış isə şəhidlik zirvəsinə ucalıb. Anası Vəsilə Əsədova deyir ki, vətənin bütöv görmək və şəhidlik Bəhmənin çoxdankı arzusu olub. Bacısı isə Bəhmənin həyata keçirə bilmədiyi arzularını reallaşdırmaq üçün əlindən gələni edəcəyini deyib. Bəhmən Verdiyev ötən gün Prezident İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda medalı ilə təltif edilib.